Sokarın əməkdaşları Bakının Binəqədi rayonunda yerləşən evi qanunsuz tikili adlandıraraq söküb. Ev sahibi Zəhra Rəhimovanın qanunçuya verdiyi məlumata görə 2005-ci ildə tikilən evdə bugünə qədər yaşayıblar. Dekabrın 24-də isə Sokar əməkdaşları qəfil evə hücum edərək uçurublar. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bu evin həyəti, 2005-ci ildə bu həyətdə ev var. İki dənə ev var. Bu həyətdə, bu ev də həmin həyətin içindədir. Evin sənəti, sübutu, hər bir şey var. Bu necə sökülür, bizə çox maraqlıdır. Sokar, sokar deyəndə sokar kimdir bəyəm? Sokar sökürsə əgər, bu ev qanunsuz tikilibsə, bu evə necə qanunsuz evə sənət verirlər? Mənim evimdən neçə dənə ev o yana sokarın turbasına yaxın neçə ev var. Ondan sonra aralıda gəlir bizim həmin bu tikilən evdir. Lap əgər sökürsə bunu belə vəhşicəsinə sökməzlər. Sizi inandırım hamilə gəlini iki körpə uşaqla o otaqda qoyub arxadan tutur qapını. O necə ki ermənilər işğal olunmuş torpaqlarımızda bizim vətəndaşlarımıza əziyyət veriblər. Bax, həmin hadisəni ayın 24-ü törətdilər, ermənilər yox, azərbaycanlılar. Hamilə gəlini iki körpə uşaqla həmin otağa salıb qapını arxadan tutub, yuxarıdan da evi başına uçurdur.